Ermənistan Silahlı Qüvvələrinin 1988-ci ildən başlayaraq ölkəmizə hərbi təcavüzü nəticəsində Azərbaycan torpaqlarının 20%-i, Dağlıq Qarabağın, eləcə də ona bitişik olan 7 rayonun ərazisi işğal olmuş, 700 min nəfərə yaxın həmvətənimiz öz daimi yaşayış yerlərindən məhrum olaraq məcburi köçkün düşmüş və Respublikanın 62 şəhər və rayonlarında 1600-dən çox obyektdə müvəqqəti məskunlaşmışlar. Ermənistan Silahlı Qüvvələrinin təcavüzü nəticəsində 20 min Azərbaycanlı həlak olmuş, 100 min nəfər yaralanmış, 50 min nəfər müxtəlif dərəcəli xəsarət alaraq əlil olmuşdu. Bunların 30%-dən çoxunu isə uşaqlar təşkil edir. Azərbaycan Respublikası Prezidentinin fərmanı. Azərbaycan Respublikasının suverenliyinin və ərazi bütövlüyünün qorunmasında, vətənimizin torpağının erməni işğalçılarından müdafiə edilməsində gedən döyüşlərdə qəhrəmanlıqla vuruşaraq, dinc əhalinin təhlükəsizliyinin təmin edilməsində göstərdiyi şəxsi igidlik və şücaətə görə Orucov Vəzir Surxayoğluna Azərbaycanın milli qəhrəmanı fəxri adı verilsin. Ölümündən sonra Bakı şəhəri 27 mart 1993-cü il. Vəzir Surxayoğlu Orucov 1956-cı ildə Tərtərin Xoruzlu kəndində dünyaya göz açıb. Xoruzlu orta məktəbində təhsil alıb. 1975-77-ci illərdə Sovet ordusu sıralarında xidmət edib. Böyüdü, orta məktəb qutardı, mən də qutardım. Əsgəriyə getdik, gəldik bir yerdə getdik Arxangelskiyə. Arxangelskiyə də yenə dost kimi, yoldaş kimi. Orada yaxşı günlərimiz oldu, unudulmaz günlərimiz oldu. Orada vəziyyətimiz laf yaxşıydı. Sonra mən də qalıq, sən get, dədəm, atam, anam qozalıb, sən get onların yanına, mən də bir-iki ilə sonra mən də gələdim. Torpaqlarımızın erməni təcavüzünə məruz qalması, yüz minlərlə adamların öz doğma yurdlarından didərgin salınması qeyrətli oğulları intiqama, qisasa səslədi. 1992-ci il Xocalı faciəsi, Xocalı qırğını 20-ci əsrin sinəsinə sancdığı ən dərin yaralardandır. Bu qırğın Azərbaycan xalqının yaddaşından heç zaman silinməyən fəlakətdir. Bu məlhəmsiz yara bəşəriyyət qarşısında nümayiş etdirilən tarixi bir aktdır, qanlı sənəddir. Erməni quldurlarının törətdikləri bu vəhşilikləri görən Vəzir Orucov Rusiyanı tərk edib vətənə, doğma torpağına üz tutdu. Xocalı qırğını başlayanda bir gün gördük, telegrama gəldi, heç kim qabağımıza gəlir. Ay haray, ay da niyə gəldi, nəyə gəldi? Dedi, qəti eləmişəm, gəlməliyim, Xocalını qırdılar. Xocalda bir əmsinin bir gəlir, 16 yaşında bir qızın. Yaş yarımında bir nəvəsini evdən çıxanda güllələdilər. 2 yaşında çağa gəlinin qucağından yerə düşür, indi o Sumqayıtda ana nənəsinin yanındadır, o saxlayıb böyüdür, o 2 yaşında qızı. Sonra gəlini belə baxırlar, baxırlar, əlin tökülsün mənə vuranda deyəcəm, Nə terfotorosiyana yaraşır, bunu dir aparaydıq, qızı, 16 yaşında qızı. Sonra deyiblər, bunu günün qabağında qoymayın, bastırın. Siyiblər məhlədən bastıralar, deyiblər ki, yox, biz oranı əkəcək məhlədən çölə. Lapat qazat veriblər, bunu bastırırlar, onlar elə günün qabağında qalıb. Bunları gətirlər, biri də əsir getdi o vaxt oğluna, əmirlərinin biri oğlun. Qalanı gətirlər, ay yarım İspana getdi, əsir saxladılar. Getdi qağdanda, gündə yolu gözlədik ki, dəyişərlər, gələrlər. Nəyəsə olmadı, deməsən bunu baxırmış oradakı, Xocalda belə qırğın gedirdi. Gəldi, niyə gəldi, nəyə gəldi, dedi gəlməliyəm. Əvvəz ermənilər bizim başımıza bilmədi, nə iş gəldi, niyə gəlirdi. Dedi, demirdin, ermənilər bizə belə eləyibdi, gəlməliyəm. Həmən günü evdən çıxdı. Bir gün gördüm, gəldi, nə yaxşı gəlmirsən, gedəndə mən də səndən gedəcəm. Dedi, yox, mən müharibəyə gedəcəm. Dedim, onda mən də gedəcəm. Balaca qardaşım dedi ki, Əliyar, mən də gedəcəm. Üçümüz də getdik. Gündə balaca qardaşımla vəzir, Əliyarla vəzir yazıldılar. Məni qoymadı yazılmağa. Dedi, sən qayıt atanam yanına. Özəm mən qaldım, onlar getdilər döyüşə. Sonra getdi, yaralandı, gəldi. Yenə getdi Arxangelskiyə. Bu dəfə gündə orada bir oğlum qoymuşdu. Oğlum da götürdü, gəldi özündən. Gələndə yenə dedim, qardaş. Gedək də qoy, mən də gedim. Mən də axı, ürəyim partiyə, mən də istəyirəm ki, gedəm döyüşə. Mən də torpağı, mən də qorumalıyam, mən də nəsə eləməliyəm.
torpaq üçün, xalq üçün. Dedi, yox, sən uşağı sana tapşırıram, olar ki, mənim başına nəsə bir iş gələr. Torpaqlarımızın işğalçılardan təmizlənməsi uğrunda döyüşlər artıq Çıldıran kəndinin yaxınlığında cərəyan edirdi. Həmin günlər...